2018-ci ildə Rusiya süni insan orqanlarının istehsalına başlayacaq. Biotibbi hüceyrəvi məhsullar haqqında yeni qanun layihəsi insan orqanlarının süni yolla hazırlanmasına və transplantasiya təcrübəsində istifadəsinə icazə verir. Alimlərin fikrincə, bu qanun elmin inkişafına dəstək verəcək, mütəxəssislərin insanlar üçün köçürülməsi zəruri olan orqanların hazırlanması ilə məşğul olmasına şərait yaradacaq. Ümumiyyətlə, insan orqanlarının transplantasiyası nədir və hansı hallarda bir insandan digərinə orqan transplantasiyası olunur? Ölkəmizdə necə? Bu sahədə vəziyyət necədir? Bir vaxtlar bəlkə də mümkünsüz kimi görünürdü, amma bugün dünyanın müxtəlif ölkələrində müxtəlif insanlar arasında orqanların transplantasiyası həyata keçirilir. Öz orqanını könüllü olaraq dosta, tanışa verənlərlə yanaşı, bunu pul müqabilində edənlər də az deyil. Hər hansı bir orqanınızdan kimə və nəyə qoy kesərdiniz? Ən güvəndiyim insan olsa, bilsəm ki, sabahda mənim başıma belə bir iş gəlsə, mənim üçün orqanım bağışlaya bilər. Yəqin ki, o insana kesərdim. Onu özümə yaxın bilirəmsə, kesərəm, hə. Amerika alimlərinin bir neçə il əvvəl apardığı araşdırmasının nəticələrinə görə dünyada transplantasiya olmağı gözləyən 17645 xəstə var idi. Lakin bu xəstələrin yalnız 6000 transplantasiya olub. Xəstələrin təxminən 50% orqan transplantasiyası gözləyərkən həyatlarını itiriblər və hər gün siyahıya yeni xəstələr əlavə olunur. Qanı olmayana qan verilikdə necə kömək olunduğu kimi burada da donor öz canından can verir. Birinci onların qan qrupları uyğun gəlməlidir. Digər immun sistemi onlarda bir-bir uyğun gəlməlidir. Laborator təhlillər uyğun gəlməzsə, həmin insanlar xəstə insana donor ola bilməz. Çünki o orqanın xəstə orqanizm onu qəbul edə bilməz. Son illər daha çox qaraciyyə çatışmazlığı diaqnozu qoyularaq qaraciyyə köçürülməsini gözləyən minlərlə xəstə var. Təəssüf ki, bütün xəstələrə lazım qədər orqan tapılmır. Təkcə Azərbaycanda deyil, bütün dünyada qaraciyyə transplantasiyasına ehtiyacı olan xəstələrin sayı getdikcə artır. Bunun isə müxtəlif səbəbləri var. Səbəblər haqqında danışarkən genetik xəstəlikləri, zərərli adətlər, ən başlıcası isə hepatit C nəticəsində ortaya çıxan siroz problemini qeyd etmək lazımdır. Böyrək və ya da qaraciyyə orqanizmin laboratoriyasıdır. Əgər bu fəaliyyət göstərməzsə, orqanizmdə digər orqanlarda öz fəaliyyətini dayandırar və insanın ölümünə gətirib çıxara bilən bir haldır. Transplantoloji əməliyyatlar hər yerdə aparıla bilməz, bunun müxtəlif səbəbləri var. Bu, beynəlxalq konvensiya tərəfindən idarə olunur. Əməliyyatların aparılması ciddi nəzarət altında olur və ölkəmizdə bir neçə yerdə bu transplantoloji əməliyyatlarının mərkəzləri vardır və orada çox uğurla və əməliyyatlar yerinə yetirilir. Donorların isə əsas məqsədi xəstəyə kömək etmək arzusudur. Bu səbəblə donorlar heç bir təzyiq, məcburiyyət və təhdid olmadan qərarlarını öz iradələrinə görə verməlidir. Mürvət Salikoğlu, Nurlan Əlməmmədov, Space.